Demənim dostlar, dediyim kimi bizim müsabiqəmizdə 10 şəkil seçiləcək. Hansı ki, bacarıqlı olan insanlar, şəkil çəkən bacarıqlı olan insanlar şəkilləri çəkərək video halında çəkərkən tam olaraq bizə göndərir və göndərəndə qazi və ya həm də şəhidimizin adı ilə tam məlumatı bizə göndərir və həmin məlumatlar biz topladıqdan sonra müsabiqə əsasında 10 iştirakçı seçiləcək. 10 iştirakçı seçildikdən sonra Müsabiqə start veriləcək. 10 iştirakçıdan birinci yerə 3000 manat pul mükafatı veriləcək və eyni zamanda ikinci yerin sahibinə 500 manat və üçüncü yerin sahibinə isə 200 manat məbləğində pul mükafatı veriləcəkdir. Bunun üçün əziz dostlar, hər birinizdən xahişimiz, bazarlığı olan insanlara dəstək olmaq, onlar bizim hansı ki, torpağımızın uğrunda canından da qanından da kəsib insanlarımız Yəni bizim şəhidlərimiz və qazilərimiz var ki, hansı ki, onlar bizim torpaqlarımızı canları və qanları bahasına bizə geri qaytarıblar. Hansı ki, mənfur düşmənlərimiz həmin torpaqlarımızı bizdən almışdılar. Və onun deyə bilərəm ki, eyni zamanda bizim qazı və şəhidlərimiz bizim dünyada necə güclü bir xalq olduğumuzu sübut etmişdir. Bunun üçün biz həm gələcək nəslin bizim bu qəhrəmanlarımızı tanıması üçün, həm də ki, indiki nəsl üçün biz birə bir müsabiqə keçirəcəyik və bu müsabiqətə sizin hər birinizdən xahişim dəstək olmağınız sadəcə olaraq ə, seçdiyiniz, bəyəndiyiniz iştirakçının, iştirakçının deməli birinci olaraq ə, YouTube kanalımızda həmin o 10 iştirakçının çəkli şəkildə video halına yerləşdiriləcək və siz o videoların içində bəyəndiyiniz iştirakçının videosunu bəyənəcəksiniz və eyni zamanda kanala abunə olacaqsınız. 30 gün ərzində ən çox səs toplamış, yəni ən çox müsahibəyə səs toplamış şəxs müsahibəyimizin qalibi olacaqdır. Bu yüzdən ə, hər bir Azərbaycanlı qardaş və bacıma xahiş edirəm ki, müsahibəyimizdə iştirakçılarımıza dəstək olsunlar. Hər birinizə minnətdaram, çox sağ olun.